şəhərdə fəhlələr ayağa qalxdı. Aralarında tələbə, müəllim, idmançı və sürücü də olan fəhlələr BTV-yə müraciət edərək dərdlərinə dərman axtarışına çıxdılar. Onlar yayın bıcır hacırında, Xalqlar Dostluğu yaxınlığında yerləşən MDB-nin ən böyük körpüsünün altında dayanaraq, evlərinə bir tikə çörək aparmaq üçün saatlarla çarəsiz şəkildə müştəri gözləyirlər. Söhbət Bakının Xətai rayonunda yol ötürücüsünün yanında dayanan, günə müzd işləyən fəhlələrdən gedir. Özlərinə müvafiq iş tapa bilməyən fəhlələr deyir ki, dəfələrlə işlə bağlı işə düzəltmə orqanlarına müraciət etmişik. Onlar hərəmizdən 10 manat alaraq bizi aldadıblar. Həmçinin fəhlələrin sözlərinə görə Sosial Müdafiə Mərkəzi də onlara yardım etməkdən boyun qaçırır. Məlumat üçün bildirək ki, burada müxtəlif bölgələrdən gələn fəhlələr var. Onların arasında Cəllabad, Astara, Yevlax, Şamaxı rayonlarından gələnlər üstünlük təşkil edir. Haradasa bir olay ki, bir 18 ildir işsizlər. Yəni, bir il deyil, 18 ildir işsizlər. İş vermir. Babada gəlirəm indi agentliyə, müraciət edirəm. İşdən bəri müraciət edirəm, alladılar, iş yox. Babacım, özümdə savadım var. Nədən o İrandan gələn 1500, Türkiyədən gələn 3000 pul alır, mənə 500 mafıl vermirlər. Bu nətər ola bilir? İş yoxdur, versin işləyəm aydı. Ya düz mafiyası mən gəmək varım onun kimi, görün verir, mənim 49 yaşım var. Sizin peşəniz nədir? Mən peşəm fəhlə, versin işləyim, var iş, yoxdur. Eləmişəm, gəlib çəkib də, anca sosial vermir. Yuvarlara verir, 600 manat deyir, qoy bilə düzəldir. Ümumi şəraitinizdən tanış olublar, olar? Olub var, çəkilmər neçə dəfələrlə. Vermir. Ged yala saldı, mən də pulum yoxdur, gedib gələm, gəldim işləməyə, çörək onu qazanam babalar. Obyekti bağlayıb, hələm, gedirəm obyektə, deyək ki, 10 manatdan, 12 manatdan işlə, yemək də sərini yoxsun. Düzdür, özümdə kvartar qalıram. Ayda 150 manat pul verəm qalını. Bugündən pulum çatmadı, madiyə ki, evdən çıx. Kələpələmin gözü çıxmalısan. Çıxıram, mən o pulu haradan alım. Yevlaqda kiməsə müraciət eləmişsiniz işlə bağlı? Yevlaqda hara gedməmişəm ki, kimyana gedməmişəm. Hansını deyim, Yelmar Vəliyevi deyim mi? Qocan müəllimlə danışım mı? Məsələn, sosial yardımdan mı danışım? Azər isə ailə təhsilli müəllimdir. O nə az, nə çox, düz 11 il, Astara rayon orta məktəblərinin birində müəllim kimi işləyib. Lakin rüşvət xorluğu ona oynatdığı bir məktəbdə işləmək istəməyərək işdən çıxıb. Mən şəxsən bu dəqiqə kvartirat mənə əsi zəng edib ki, 24-ü gəl 5-i çıxar götür, verə bilmirəm də pulu, yaşaya bilmirəm, neyiniyim? 11 il müəllim işləmişəm, 10 il 11 il müəllim. İşlədiyim gündən rüşvət. Astara 7 sali, tam orta məktəb. İcra başçısından tutmuş, təhsil şöybəsinə qədər qızbəs Məmmadova Bərdədəndir. Necə ki, Talib Qaraşov Astaradan çıxdı, köynə hamam, köynə tas. Astarada işsizlərin sənə çoxdur. O, dəhşət, rüşvətxorluq, bir dənə adi süpürgəçi var ha, 3000 dollardır. Vermirsən, götürmürlər. Səhiyyəsi pis gündə. Nə bilim, təhsili pis gündə, mən özüm işləmişəm də təhsildə. Demə olar ki, 99% pis gündədir. Əldə etdiyimiz son məlumata görə, bir çəkiliş apardıqdan sonra paytaxt polisi həmin çarəsiz adamları ərazidən uzaqlaşdırıb və onlara iş üçün ora toplaşmağı qadağan edib. Aytən Yaşar, Ayət Şükürlü,